bütün ölkənin birinci xanımı Mehriban Əliyevanın ad günüdür. Birinci xanımın ad gününü necə keçirəcək? Yəqin ki, hamını maraqlandırırdı və gözləndiyi kimi Mehriban Əliyeva doğum gününü öz ənənəsinə uyğun uşaqlarla birlikdə qeyd edib. Birinci xanımın ad günündə Cümeyrah Bilgah Beach Hotel-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə uşaqlar üçün şənlik keçirilib. Tədbirdə uşaq evləri və internat məktəblərindən Down sindromlu şəxslərin assosiasiyasından gəlmiş 400-ə yaxın uşaq iştirak edib. Mehriban Əliyevanın qızları Heydər Əliyev Fondunun vitse prezidentləri Leyla və Arzu Əliyevanın da iştirak etdiyi tədbirdə Azərbaycanın birinci xanımı ətrafına toplaşmış uşaqların sevincini bölüşüb, onlarla səmimi söhbət edib. Şənlikdəki uşaqlara Heydər Əliyev Fondu tərəfindən hazırlanmış hədiyələr də təqdim olub. Mehriban Əliyevaya hədiyə isə onun bir vaxtlar təhsil aldığı 23 nömrəli orta məktəbin yenidən tikilmiş binasının açılışı olub. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva da açılışda iştirak ediblər. Burada yaradılmış şəraitlə tanış olublar. Prezident İlham Əliyev və xanım Mehriban Əliyeva bugün həm də Azərbaycan Xalça Müzeyinin açılışında iştirak ediblər. Mehriban Əliyevanın ad gününə dünyanın bir çox aparıcı dövlətlərinin mətbuatı diqqət ayırıb, ad günü münasibəti ilə Bakı jurnalına Azərbaycanın birinci xanının özü barədə verdiyi müsahibəsi isə onun haqqında daha dolğun fikir yaratmağa imkan verir. Həmin açıqlama əsasında da Ləman Ələşrəf qızı birinci xanımın portretini canlandırıb. Dünyanı dəyişmək istəyim yoxdur. Mənə özümün dəyişməyim, yaxşı olmaq maraqlıdır. Amma əgər Tanrı imkan versəydi, anamın xəstəliyini və onun bu dünyadan gedişini dəyişərdim. Bunu Bakı jurnalına müsahibəsində Azərbaycanın birinci xanımı Mehriban Əliyeva deyib. Bugün dünyada çıxan bir neçə nəşrdə öz səhifəsində Mehriban Əliyevaya yer ayırıb. Rusiya, Pakistan, Küveyt dərgilərində onun fəaliyyəti yüksək qiymətləndirilib. Bildirilib ki, Mehriban Əliyevanın rəhbəri olduğu fondun dəstəyindən təkcə Azərbaycan deyil, başqa dövlətlərdə bəhrələnir. İslam mədəni irsinin dünyada geniş təbliği, Azərbaycanda və ölkənin hüdudları xaricində xeyriyyəçilik fəaliyyəti, təhsilə, tibbə verdiyi böyük töhfələr bu xanımın portretini əks etdirir. Bu portretin tamamlanmamış hissəsi də yerli dərgiyə verdiyi qısa müsahibə tamamlayır. Əslində bu qısa cavablarda bütün bir insan həyatı, maraqları, arzuları gizlənib. Məlum olur ki, onun sevimli rəqəmi 7-dir. Peşəsi həkim olsa da, mərhəmətli olmağı təkcə bu ixtisas sahiblərinə yox, insanlığa xas cəhət sayır. Həmişə nikbindir. Bu, bədbin olması üçün əsası olmadığına görə deyil. Düşünür ki, təfəkkür və söz maddiyyatı nəzəriyyəsi ona çox yaxındırsa, negativi maddiləşdirmək nəyə lazımdır? Həyat prinsipinə gəlincə, istənilən halda ləyaqəti qorumaq cavabını verib. Elə insanlarda da üç əsas keyfiyyəti görmək istəyir. Ləyaqət, intellekt və mehribanlıq. Bəs gözəllik necə? Dünyanı o xilas etməyəcək. Mehriban xanım düşünür ki, əgər planeti məhv olmaqdan qoruyacaq bir şey varsa, bu xeyirdir. Siz həyatda həmişə hansı qaydaya riayət edirsiniz? Sualına da birinci xanım son dərəcə təbii olmaq, oyun oynamamaq cavabını verib. Görünür, ona görə də həyatda aktrisa olmağa arzulamayıb. Hər halda müəllif olunan, siz niyə aktrisa olmaq istəmədiniz deyə soruşub. O isə bildirib ki, gənclik illərində kinematografla bağlı ən kiçik epizod belə onda aktrisa olmaq istəyini oyatmayıb. Birinci xanımın ən sevimli daş qaşı isə o paldır. O düşünür ki, bu qaş dərin və həmişə rəngarəngdir.